Gözəlliyi 14, 9-u baxımlı dişlər və gözəl təbəssüm. Bəli, baxımlı olmaq baxımlı dişlərdən keçir. Elə biz bunun üçün də bugün həkim stomatoloq Rüfət Nağıyevin qonağıyıq. Necəsiz Rüfət doktor? Sağ olun, siz necəsiniz? Çox sağ olun. Təşəkkürlər. Rüfət doktor, ilk öncə onu soracaq. Baxımlı dişlər necə olmalıdır? Ümumiyyətlə, dişlərimizə quluq hardan başlamalıdır? Necə eləməliyik? Bir həkim kimi nə məsləhətləri görürsünüz? Belə deyək, bizim xalqın cəmatı, belə deyək, dişlərə biraz qulluğu çox zəifdir. İnsanlar əslində gündə 3 dəfə dişlərini təmizləməlidirlər. 3 dəfə hətta? Gündə 3 dəfə, bəli. Dairəvi şəkildə, şotka ilə təmizləməlidirlər. Sadəcə bizdə ən azı 2 dəfə. Təmizləyirlər. Yəni, o da belə şeylərə gəlir, çıxır ki, diş ərpləri əmələ gəlir, diş daşları əmələ gəlir və nəticədə dişlərin kökləri zəifləyir. Dişlərin saralması barədə onu deyə bilərəm ki, əsas kişilərdə nikotin tərkibli zərərli vərdişlər və yaxud da alkoqol özü də, yəni hamısı dişlərə bir ziyandır. Xanımlarda belədir ki, indi əksəriyyət xanımlar hamısı vinir istəyirlər, laminat vinirlər, zirkoniumlar, yəni qapaqlara daha çox önəm verirlər. Biz üstəm, biraz aydınlıq gətirək, məsələn, bilməyənlər də olur. Vinir tam olaraq nə üçün istifadə olunur? Vinir, yəni görmüsünüz, əksəriyyət, məsələn, müğənnilər, məsələn, aktrisalar, onlar sırf qabaq dişlərə əslində eləyirlər. Belə deyək də, dişlərə bir növ bəzək kimi belə deyək. Yəni, dişlərin arxa nahiyyəsi açıq qalır. Qabaq dişləri, yəni, çox cüzi yonulur dişlər və nəticədə, belə deyək ki, estetik bir qapaq gedir. Amma onun arxa nahiyyə qoyulmağı heç məsləhət görülmür. Ancaq dişlərin qabaq nahiyyəsi, yəni ilk 3 dişlərə, yəni köpək dişlərinə kimi vinirlər qoyula bilər. Yəni normal sayılır. Bəs zirkonla vinirin nə fərqi var? Zirkoniumlar əlbəttə birinci qiymət fərqləri, ikinci fərqləri odur ki, belə deyək, vinir daha çox estetikdir. Amma zirkonium daha çox belə deyək, etibar. O zirkondur da dediyiniz zirkonium. Bəli, bəli, zirkonium. Yəni zirkon Azərbaycan dilində gedir, zirkonium əsas yəni belə insanların arasında istifadə olunan əsas addır. Termində, hə? Bəli, termində. Belə deyək, yəni qalıqlıq, yəni etibarlığa görə zirkonium daha gözəldir. Amma vinir sırf estetika üçündür. Hər ikisinin estetik bir gözəlliyi var, amma vinir daha gözəldir estetika baxımından. Yəni siz bir həkim kimi pasientə viniri daha çox məsləhət görürsünüz, əlbəttə, belə başa düşürəm. Bəli. Bəs müddəti nədir? Kimlərə olar, kimlərə olmaz? Məsələn, yəni siz tutaq ki, pasient yaxınlaşırsa sizə ki, mən dişlərimi bəzatmaq istəyirəm. Hər kəsə bunu məsləhət görürsünüzmü, yoxsa öz dişinin daha qulluq etməsini məsləhət görürsünüz? Yox, hər kəsə təbii ki, yaxşı bir şeylər məsləhət görürük. Yəni deyirəm, insanların büdcəsindən çox şey asılıdır. İnsan var, məsələn, deyir ki, mən keramika ilə soruşur, zirkoniumun arasında nə fərq var? İzah edirəm ki, məsələn, qabaq dişlərə, əgər siz qapaq istəyirsinizsə, onda keramika belə bir şeydir ki, biraz fəsadları pisdir. Yəni, nə mənada fəsadları pisdir? Məsələn, görürsən, damaqda qaraltılar əmələ gəlir, sonra damağı biraz zədələyə bilər. Həm də metal keramika dediyimizə görə biraz estetik cəhətdən heç sərf eləyən bir şey deyil. Amma zirkonium olanda zirkonium, yəni təmiz bildiyimiz insanın öz dişinə oxşur deyə insanlar heç fərqləndirmir ki, bu öz dişimdir yoxsa qapaqdır. O barədə yəni zirkonium çox yaxşıdır estetik cəhətdən. Amma qaldı vinir, laminat vinirə görə deyirsinizsə, yəni sırf vinirlər belə deyək, zirkoniuma baxanda lap estetik belə görünür. Ona görə indi görərsiniz, məsələn, sırf aktrisalar, müğənnilər. Hər kəs demək olar istifadə edir. Əsas da bəli xanımlar, əsas da xanımlar viniri daha çox istəyirlər. Bəzən, biz də izah edirik, pis, yaxşı tərəflərini izah edirik, yəni əsas. Bəzən yaxşı görüntü alınır, bəzən də çox süni görüntülər olur. Həddən artıq, nə deyim, diş qabağa gəlir, dodaq qabaqda olur. Yəni süni görüntü yaranır. O insanların prikusundan asılıdır, yəni dişləmindən asılıdır. Elə insan var, yəni prikusu səhvdir. Normal prikuslara aid deyil, patoloji prikuslara aiddir. Onu normal prikusa gətirmək üçün əlbəttə qapaq və yaxud da brekit lazımdır. Qapaqlardan isə mən sizə məlumat verdim. Birinci brekit tətbiq edirsiniz, daha sonra zirkon istifadə edirsiniz. Xeyr. İki növ yəni, düzəlmə şeyi var. Ya breketlə düzəlir, əgər məsələn, həkim ortodont məsləhət görürsə, yəni və zəmanət verirsə, bu dişləm düzələcək, normal prikusa qayıdacaqsa, onda həkim ortodont yəni onu da işin görür. Yox. Əgər o məsələn həkim ortopedə yaxınlaşırsa, o da belə deyək ki, qapaqları məsləhət görür. O qapaqlar o pasientin öz seçimindən asılıdır, büdcəsindən asılıdır və estetik nəzərindən, yəni hansını bəyənsə daha çox olur. Yəni rənglərindən asılıdır belə deyək. Məsələn elə keramikalar var, yəni A1 rəng deyir, məsələn ağ rəng məsləhət görür. Amma baxırsan oturanda yəni dişlər bilinir, nə də olsa
belə deyək də, yəni 105% bilinirdi işte. Yəni rənglər də var, rəng seçimləri. A1-dən A3 çəkmə rənglər var. A3 sarımtıl rəng gedir, A2 normal rəngdir. A1 isə öz diş rənginə uyğun seçirsiniz. Bəli, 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 əlbəttə. Yəni sırf öz dişlərinə uyğun bacardığımız qədər aparatlarla ayırırıq dişləri. Ondan sonra baxırıq məsələn xəstə sarımtıl istəyir, ağ istəyir. Təbii ki, xanımların çoxsu ağ dişlər istəyir. Kişilərdə belə ki, yəni uje seçimdən asılıdır. Həkimin də məsləhət görür, onu da razılaşırlar. Xanımlar biraz kafizlidir, yəni xanımlar əlbəttə kim olmalıdır? Bəli, düz deyirsiniz. Bəs öz dişinizə mənfi təsir edə bilərmi? Məsələn, deyirsiniz ki, öz dişini yonub təzədən qoyuruq üstünə qapaq. Əlbəttə, bir növ mənfi təsiri var, əlbəttə. Dişin sinirini çıxarılır, dişin ömrü azalır. Yəni əgər belə şeylər var, dişlər yonulur. Məsələn, o özü də bir ziyandır. Qabaq bilirsiniz, yəni titan qızıl vaxtı olanda dişlər demək olar çox az yonulurdu, bir qat yonulurdu. Ona görə orada heç sinir çıxartmağa ehtiyac olmurdu. Amma indi hal-hazırda keramika və yaxud da çirkonium vinirlərdə, viniri saymayaq, keramika çirkoniumda daha çox yonulur dişlər. Vinirdə çox az bir qədər yonulur, heç orada dişin sinirini çıxartmağa ehtiyac olmur. Meyri, yəni sizdə çıxardırsa, əlbəttə, keramika çirkoniumda şərtdə onu çıxartmaq. İndi də bilir. Əlbəttə çox pis fəsadlar gəlir, əmələ gəlir. Əlbəttə, həm damağa, həm də dişlər çox pis fəsadlar əmələ gətirir. Yəni maksimum belə deyək də cefalopirvanlı dişlər olanda, yəni sinir əgər qalırsa dişlərdə maksimum 1-2 il ömrü olur. Ondan sonra və yaxud da dişdə və yaxud da iltihab əmələ gəlir kökündə ya damaqda iltihab əmələ gəlir. Yəni nəticədə pis fəsadlar əmələ gəlir belə deyək. Dediniz nə qədər müddət var sirkonun, nə qədər qala bilər? Sirkoniuma mən şəxsən zəmanət verirəm 5 il. 5 il qala bilər. Yenə də deyirəm, yenə sonra 5 ildən sonra dişsiz qalırsan. Yox, dişsiz belə deyək də, yenə yeniləmək olur əslində, problem olmur. Yenə deyirəm, xəstənin xəstə idik öncə ortopedik konstruksiya üçün yaxınlaşanda 2D panorama rentgen gətirir bizə üçün. Məsələn, gətəndə biz görürük dişlərin vəziyyəti nə yerdədir. Yəni hansı dişlər çəkilmək üzrədir, hansı dişlər üçün məsələn yaratmaq olar. Əgər sırf sağlam dişlərdən söhbət gəlirsən, biz o çirkoniumu 7-10 il arası zəmanət veririk. Yox, sırf məsələn keramika qoyulub xəstədə, xəstə keramikanı ayrı ortopedik konstruksiyanı əvəz eləmək istəyir. Onda oca baxırıq məsələn panorama rentgenindən ki, bu nə dərəcədə düzgündür, buna qoymaq olar, yoxsa olmaz sirkonium qapaqları. Və orada oca nəticəyə gəlirik. Xəstə də təbii ki, yenə deyirəm, ağız boşluğunun vəziyyətinə görə zəmanət veririk. Yəni belədir, yəni bizdə. Yəni amma sağlam dişdə 7-10 il arası zəmanət veririk sirkoniuma. Bəs neçə yaşdan tətbiq oluna bilər bu? Yenə deyirəm, elə pasientlər olub, belə deyək, yəni elə həkimlərin əlinə düşüb ki, məsələn, dişlərin əksəriyyəti çəkilib. Mən çox şahid olmuşam elə şeylərin. 16-15 yaşda, məsələn, dəhşət çox. Düzgündür sizcə? Əlbəttə düzgün deyil, əlbəttə düzgün deyil. Dişlər, belə deyək, çəkilməlidir ən son, yəni variantda. Və yaxud da dişlərin yəni kökündə dəhşət bir kist əmələ gəlib, yəni iltihab əmələ gəlib, ancaq o vəziyyətlərdə, yəni dişləri belə deyək, gözəllik üçün nəsə bir hesab. Bəli, bəli, həkim terapevt əgər belə deyək ki, yəni o dişi sağalda bilmirsə, onda oca diş çəkilməlidir və yaxud da dişin kökü rezədələnib. İndi çox şeylər var, incə məqamlar var. Mən onları gələ danışsam, yəni oca vaxtımız çox gedəcək. Amma belə deyək, yəni siz yaşdan söhbət elədiniz. Elə xəstə var ki, məsələn, elə xanımlar var ki, 15-16 yaşda məsələn çirkonium istəyir. Amma belə normal əlbəttə 18-25 arasından oca başlamaq lazımdır təbii ki. Çünki dişlərin kökü tam formalaşmalıdır, tam sümükləşməlidir. Onlar şərtdir əlbəttə. Yəni az yaş yaxşı şey deyil, yəni o az yaşdan başlamaq, çünki daha tez sinir çıxardılır, daha çox. Əlbəttə, yəni dişlər öz belə deyək, öz fəaliyyətini itirir. Yəni düz qidalanmır. Həm yonulur. Bəs diskomfort hissi necə yaranır? Diskomfort hissi, yenə deyirəm, məsələn, biz keramika və yaxud da çirkonium qoyanda, indi olur dişlərdə, məsələn, xəstə qayıdır, deyir, məsələn, mənə rəngi xoşuma gəlmir, onu uca texnik düzəldir rəngini və yaxud da gəlir, deyir ki, məsələn, biraz hündürlüyü var, falan bəs məkan, onu da düzəldirik hamısını. Yenə deyirəm, yenə asılıdır xəstədən, xanımlar daha çox kaprizli olur, rənglərə daha çox önəm verirlər. Amma kişilərdə belədir ki, kişilər əsas yəni arxa nahiyədə yəni istəyirlər yemək üçün rahat olsun olaraq. Əlbəttə yəni hər şey həkimin özündən və texnikdən asılıdır. Bir də ki pasient çox səbirli olmalıdır hər şeyə. Yəni bu az bir müddətdə düzələn bir şey deyil. Ən azı keramika çirkon qapaqları belə deyək bir həftə 10 gün arasında yəni düzəlir. Yəni yaxşı bir şey. Bir həftə 10 gün ərzində əlbəttə, o qədər vaxta başa gəlir. Bəli, ölçüdən sonra bir həftə 10 gün ərzində çirkoniumları məsələn təhvil vermək olar.
tələsdirməyə ehtiyac yoxdur həkimi, çünki belə deyək ki, terapevtik iş qutarandan sonra uşaq hər şey dişlərini yonulmağından ölçü götürülür və texnika təhvil verilir. Texnika təhvil verəndən sonra uşaq texnik belə deyək öz vaxtını deyir, deyir 10 gündən sonra biz sizə təhvil verəcəyik pasiyenta. Biz də razılaşırıq təbii ki, texnik nə deyir, biz də onu razılaşmalıyıq. Çünki ortaya yaxşı bir iş çıxmaq lazımdır. Belə bir şeylər var. Bir də Rifət doktor, mən 2 il bundan qabaq stomatoloquma müraciət eləmişdim. Əslində biraz kompleks vardı. Mən də istəyirdim ki, yəni bu ağartma barəsində təklifi falan. Dedi ki, ehtiyac yoxdur sənə, yəni ağız quruluşuna görə. Sizcə bir həkim kimi mənə ehtiyacı varmı və yoxdur olmayanda nəyə görə olur? Belə deyək, dişlər düm ağartmaq da o düzgün bir şey deyil. O demirəm o qədər. Ximikat kimi, mən belə deyək də. Onlar ximikat məsləhət bilən bir şey deyil. Düzdür, çox insan indi əsasən xanımlar ya məsləhət görür, yəni sırf elə şey tələbat çoxdur. Yəni sırf ximik yolla da belə deyək, ximiki yolla ya məsələn dişləri ağarsın. Amma normal yolla məsələn aparatlar olur. Aparatla ağartmaq düzdür, bir tondan çox ağartmır əgər düzünü desək. Amma aparatla yəni ağartmaq mümkündür var edə bilər. Əlbəttə, bəli. Yəni təmizləmə deyirsiniz siz ona? Təmizləmə xeyr, təmizləmə olur. 2 gün sonra xəstə gəlir, EFL aparatı ilə dişlər ağarır. Amma yox, siz əgər deyirsiniz şua vasitəsilə ağarmaq, əlbəttə orada 2-3 ton ağarır dişlər. Məsələn, A1 rəngi gətirib çıxartmaq olur, amma o da müvəqqəti bir şeydir. Nə qədər müddətdir? 6 ay, 8 ay arasından sonra dişlər özü görürsünüz ki, məsələn, yenə həmin rəngdən qayıdır qabaqki vəziyyətinə. Hətta daha sarı vəziyyətinə, belə deyək. Doğrudan, yəni şua vasitəsi heç bir vasitəsi var. Əlbəttə. Yəni bir deyək. Amma məsləhət görməsiniz yəqin ki, çox. Mən məsləhət görmürəm pasiyentlərə şuala, yəni ağartmağı. İndi kim görür öz işidir, amma sırf bu düzgün deyil stomatologiyadakı şua vasitəsilə dişləri ağartsın. Simvolik tez-tez ildə 2-3 dəfə ağartmaq heç məsləhət deyil. Olar məsələn 2-3 il birdən bir dəfə ağartmaq o olar. Amma ildə 2-3 dəfə ağartmaq o düzgün olan bir şey deyil. Günel xanım, istəyirsiniz məsləhət görürəm, siz stomatoloji kresloda bir müayinə eləyək, ağız boşluğuna görə nə vəziyyətdədir, olarmı sizə qapaq qoymaq olmazmı və yaxud da istədiyiniz hər hansı bir prosedur, inşallah. Çox gözəl. Sizdə ağız boşluğunda 1-2 dişlərdə kariyes var, onları yoluna qoymaq lazımdır. Sonra bayaq qeyd etdiyimiz kimi sizdə prikusla bağlı, mən sizə dedim bayaq da, sizdə mezial prikusdur, o normal prikusa gətirmək növü 2 yol dedim, yenə breket və yaxud da qapaqlar. Yenə deyirəm, xəstənin, yəni pasiyentin sizin istəyi bizdən asılıdır hər bir şey. Siz hər hansısa bir yol seçsəniz, biz yəni onu məsləhət görəcəyik. Dediyim kimi bayaq, siz müayinədiniz, baxda zirfət doktor. Siz necə, yəni bir həkim kimi məsləhət görürsünüzmü bu zirkon, yəni dişlərdən istifadə eləməyim üçün, yoxsa ehtiyac yoxdur? Yenə deyirəm, ortopedik konstruksiya bir şey deyil əslində, yəni prikusları yəni dəyişə bilirik, normal prikusa gətirə bilirik, problem deyil o. Sadəcə yenə deyirəm, yəni sizin istəyinizdən asılıdır. Siz özünüz seçim eləyəcəksiniz. Yəni sirkonların da çox vidi var, yəni çox forması var. Yəni tək bir sirkon deyirəm, yəni yekunlaşmırıq. Yəni belə deyək ki, sirkonların da növü çoxdur. Yenə deyirəm, əgər qabaq dişlərə sirkonium qoyulacaqsa, onda gərək onu elə bir materialla texnik işləsin ki, yəni bizdə heç bir yəni bilinməsin ki, yəni bu nə vaxtsa hər hansısa prikus olub, sonra qayıdıb normal prikusa. Təbii görüntü olmalıdır. Təbii ki, əlbəttə çox təbii görüntü olur. Mən yenə deyirəm, sizdə prikus tam biraz ayrıdır, onu normal prikusa gətirmək üçün. Prikus deyənə, yəni siz diş quruluşunu nəzərdə tutursunuz da. Bəli, dişləmi nəzərdə tuturum. Onu da qeyd edeyim ki, mən məktəb vaxtında breketdən istifadə edəmişəm, dişlərin quruluşunu normal salmaq üçün və ondan sonra biraz problemlər yaranıb, kənə boşluğunda biraz səs falan və ağız tam açılmama. Ümumiyyətlə, və tək özümdə yox, əslində mənim xalamın qızı bir neçəsində işitmişəm ki, breketdən sonra problemlər yaranmağa başlayıb çənə boşluğunda. Bəli, bəli. Yəni bu hər kəsə aiddirmi? Yəni doğrudurmu açığı? Adətən breketdən sonra breket də bir aparat sistem aparatdır. O aparat sistemindən yəni bir il yarım, 2 il sonra müalicədən sonra dişlər hamısı öz normal bir yəni belə deyək, öz yerində olmalıdır. Normal bir vəziyyətə qayıtmalıdır. O qaydandan sonra isə həkim ortodont məsləhət görürsə, kappa və yaxud da
plastinka taxmalısı ki, oca belə deyək ki, yəni o düzəltdiyi normal prikus öz yerində qalsın, qayıtmasın əvvəlki vəziyyətinə. İndi bilmirəm sizə məsləhət görüblər, görməyiblər, nədən sonra, nəyə görə belə olub. Deyir ki, çoxdan olub. Yəni ondan sonra oca biz bilməliydik, yəni nə müalicələr, nə prosedurlar olub ki, sizdə bu əvvəlki vəziyyətinə qayıdıb. Bir sual da verim. Sizdə brekit qoyanda, yəni ki, brekit qoymamışdan qabaq belə idi mi prikus yoxsa dişlər bəzəyir idi? Diş quruluşu. Dişdə hə, yəni bir balaca əyrilik var idi və yuxarı diş. Yəni nə düzəldi brekitdən sonra? Biraz qabağa gəlmələr vardı, onu arxaya çəkdik və hətta iki diş çəkilmişdi. O fərq eləmir, ağ olsun, metalik olsun, onların hamısının bir funksiyası birdir. Sadəcə estetik cəhətdən biri ağ qoyur, biri onu istəyir, biri keramik istəyir. Yəni rənglərindən çox şey asılıdır da. Yəni onların hamısının gördüyü iş birdir. Brekitin nə qoyulur, hamısı birdir. Yəni heç bir fərq yoxdur. Əslində dəmirlər daha çox funksiya, daha çox şey verir də, yəni belə dəyişikliklər, yaxşılıqlar verir. Amma yəni o fərq eləmir, yenə də deyirəm. Həkim ortodon sizə 4 çeşid qoya bilər məsələn. Keramik qoya bilər, şəffaf ağ qoya bilər. Amma siz yəni öz seçiminizdən, sizə hansı estetik cəhətdən. Məsələn, xanımlar istəyir ki, görünməsin bir iki ağzında. Şəffaf rəngdə olsun bir ikidlər. Məsələn, həkim ortodon sizə məsələn bir ikidləri qoyur. Ondan sonra siz gedirsiniz, ayda 2 dəfə gəlirsiniz müayinəyə. Və nəticədə il yarım, 2 ildən sonra görürsüz ki, dişləriniz yəni normal prikusa, normal dişləmə gəlib çıxıb. Amma sizdə belə olub ki, yəni müalicədən sonra və yaxud da həkim nəyisə məsləhət görməyib, nəsə yadından çıxıb demək, ya kappa taxmamışsınız. Əslində saqqız istifadə eləmişəm və onu belə deyim qüsur kimi görüb ki, həmin müddətdə saqqız istifadə eləmişəm, biraz o çənəndə daha oynadıb belə deyim də problem yaradıb və ağız boşluğu quruluşum, yəni onun bağlı olduğunu deyib, amma breketdən əvvəl elə bir problemim olmayıb açığa. Breketdən sonra yəni bu kimi problemlər hələ də davam edir. Baxmayaraq ki, üstündən 10 ilə yaxın keçib breketin üstündən. Amma yenə bu problemlər qalıcı olaraq qalıb belə deyib. Aydın, başa düşdüm. Yəni o deməkdir ki, yəni sizin yəni deyib ki, sizin saqqız çeynəməyiniz yəni müalicəni pozub. Mən belə başa düşdüm deməyim. Deməli, Günel xanım, mən sizə məsləhət görürəm ki, inşallah sizdə ağız boşluğunda olan karieslər ilk növbədə təmizlənsin, yoluna qoyulsun, dişlərə plomb qoyulsun. Yəni, ən belə deyək də, yəni dişlərdən normal yemək yeyə bilərsiniz. Sonra zorca biz ortopedik konsultasiya seçək sizlə və nəticədə bir qərara gələk. Mənim məsləhətim o olar ki, hal-hazırdakı prikusunuzu normal prikusa gətirmək üçün, yəni normal dişləmə gətirmək üçün biz ortopedik konstruksiyadan istifadə etməliyik. Onu da yəni frontal dişlər, yəni qabaq dişləri olduğu üçün sirkoniyum məsləhət görürəm inşallah. Sizin öz seçiminizdən çox şey asılıdır. Təşəkkür edirəm, Üfət doktor. Çox maraqlı məlumatlar verdiniz. Verişimizin sonuna gəlib çatdıq və son olaraq İzləyicilərimizə bir məsləhətiniz varsa, bir həkim kimi? İzləyicilərə məsləhətim odur ki, vaxtı-vaxtına ağız boşluğu gigiyenasına belə deyək, nəzər yetirsinlər, vaxtı-vaxtına dişləri yusunlar, təmizləsinlər, diş saflarına istifadə eləsinlər və nəticədə belə deyək, ağız boşluğu çərçivəsində yəni problemlər əmələ gəlməsin. Stomatologlara isə azı ildə 2 dəfə müayinəyə gəlməlidirlər. Gəlməsələr daha çox pis fəsadlarla yəni üz-üzə gələ bilərlər, belə deyək. Yəni, məsləhətim budur pasientlərə. Təşəkkür edirəm, Rüfət doktor. Bəli, verişimiz burada başa çatır. Sağ olun, salamat qalın. Hələlik!